Salam mənim əziz və dəyərli izləyicilərim. Ümid edirəm bütün işləriniz qaydasındadır. Son zamanlar kanala aldığım əsas suallardan biri odur ki, YouTube ilə necə pul qazana bilərik? Necə biznes qura bilərik? Necə passiv gəlirə və yaxud da dırnaq arası desək, yüksək gəlirli bir biznesə sahib ola bilərik? Bəzilərinizin bildiyi kimi mən bir neçə YouTube kanalının sahibiyəm. Bundan əlavə elektron kommersiya ilə məşğulam. Ümumiyyətlə fərqli istiqamətlərdə internet üzərindən sahibkarlıq fəaliyyəti həyata keçirirəm. Bugünkü videomuzda mən sizə sahib olduğum kanallardan birinin statistikasını paylaşacağam və odur ki, videonu izləyən maraqlı biliklərə sahib olacaqsınız. Keçid olaq kanalımıza. Bəli, mən sizə təqdim edəcəyim kanala keçid aldıq. İndi isə statistik məlumatlar bölməsinə daxil olaraq gündədən bildirmək istəyirəm ki, videonu montaj etdikdə kontentin və kanalda hazırda aktiv olan videoların adlarını gizlətmiş olacağıq. Bu sırf ıı, biznes cəhətindən vəzifəlikdi bizə üçün. Keçədə bax analitiks bölməsində və biz burada görürük ki, son 28 gündə kanaldan 1116 dollar gəlir əldə edilmişdir. İndi isə hazırda 48 sa dərsində 303 min bağış gəlməkdədir. Son 28 gün ərzində 5 milyon 200 min bağış əldə olunubdur. Ümumiyyətlə 176 min ə hətta 177 min saat baxış müddəti kanalda baş veribdir və əlavə olaraq 7500 nəfər izləyici auditoriyamızda artmışdır. Əgər biz nəzər salsak dekabr ayına 2021-ci ilə görərək ki 2000 dollar dekabr ayı ərzində gəlir əldə etmişdir kanal və ümumiyyətlə 2021-ci ilə baxsak Görərək ki, kanal 12 ay ərzində 22937 dollar bizə gəlir vermişdir. Biz bu kanalda ay ərzində 4-5 dəfə paylaşım edirik. Ümumiyyətlə bu paylaşımlara xərclənən sərfiyyatı isə desəm, təqribən ay ərzində 150-200 manat civarında tutur ort hesabla desək, e, aylıq 1800-2000 dollar gəlir verən bir kanala e, hər dəfəsində o gəlirdən 100-150 dollar maksimum civarında yenidən yatırım edilir ki, həmin o məbləğlə də yeni çəkiləcək videoların və lazımatların alınmağa qəcələnir. E, qısa sözlə desək, nədən ibarətdi kontent? E, trend olan əşyaların e, qutu açılımından. Qısa sözlə desək, Əgər biz buradan ümumiyyətlə indiyə qədər bu kanalın nə qədər pul qazmış olduğuna baxsaq, görərik ki 72226 dollar beş il ərzində bu kanal bizə vermişdir. Bu YouTube-da rahat qurula biləcək işlərdən biridir. Rahat dedikdə ən azırda tuturam orta göstəriciləri olan bir kompüter, maraqlı bir niş seçimi və sistematik olaraq videoların paylaşılması. Əgər siz YouTube-dan həqiqətən də gəncəld etmək istəyirsinizsə, bir neçə YouTube kanalı, fərqli-fərqli məbləğlərdə qazanc e, gətirən bizneslərə sahib olmaq istəyirsinizsə, məcburi surətdə siz sistematik və planlı şəkildə əvvəlcədən düşünülmüş olaraq bir strateji üzərində hərəkət etməlisiniz. Çox insan bloqer, YouTube bloqer, Youtuber olmaqla YouTube biznes fəaliyyətini səhv salır. Baxın, ıı, YouTube-dan pul qazanmaq üçün ehtiyac yoxdur ki, siz üzünüzü göstərasınız. Hətta ehtiyac yoxdur ki, siz danışasınız videoda. Bir çox fərqli ıı, YouTube kanal versiyaları, formatları, nişləri, kateqoriyaları, ideyalar var ki, yüksək sayda baxış əldə edirlər və dəfələrlə çox qazanc əldə edirlər, nəinki həmin o bloqerlər. Bir kanalım həqiqətən də özünə məxsus tempə düşməsi eee YouTube tərəfindən trust əldə etməsi və monetizasiya keçid alması üçün təqribən 6-7 aylıq bir əziyyət bir fiziki yatırım ideyanın arxasında getmək kifayət edir. Bu o demək deyil ki, 6-7 aydan sonra bu işdən əl çəkəcəksiniz. Yox. Sadəcə olaraq Bu iş artıq müəyyən bir səviyyəyə gələcək ki, onun sizə vermiş olduğu gəlir, sizdə bu işlə davamlı məşğul olmağa ikinci bir nəfəs, daha böyük bir həvəs yaradacaqdır. E, düşünün indi bu tip kanallarınız sizin 3 4 5 6 ədəd olsa, özünüz necə sizə dərdiviniz? Öncə pis olmazdı. Bu işdə sizə tövsiyə edə biləcəyim ən əsas, ən standart e, baza biliklər nədir? Mən burada sizin üçün əvvəlcədən Photoshopda yüngül bir material hazırlamışam. Hər həftə 7, 8, 10 nəfər mənə bunu yazır. Necə etməliyəm ki, mən videonu düzgün paylaşım? Nə yazmalıyam orada? Mən burada çox sadə 2-3 nümunə vermişəm. Çalışdığım qədər sadə və anlaşılğan olmasını istədim. Baxın, YouTubeumun e, tərbimində yer alan bütün kontentlər, bütün videolar daha doğrusu desək, e, əsasən 3 parametrdən ibarətdir. Videonun adı, videonun təsviri, altındakı videonun aşağı səsinə yerləşən mətn bölməsi və videonun teqləri. Videonu yerləşdirdikdə bizə təqdim olunma imkanı və ya da videonu yerləşdirdikdən sonra da redit edərkən teqlər əlavə edə bilərik. 2 fərqli video mənzusu qarşımızda görürük. Məsələn, bir videoda onlayn biznes haqqında və həmin biznesin marketing strategiyalarından söhbət gedir. Əgər biz bu videonu sadəcə olaraq yükləyib E, biznes videosu adını qoysaq aydın məsələdir ki, hamımız bilirik bu bir o qədər də uğurlu bir paylaşım olmayacaq. Bu video bir o qədər də e, irəli gedə bilməyəcək. Bu səbəbdən dolayı videonun adı mütləq şəkildə düzgün hazırlanmalıdır. Düzgün hazırlanmalıdır dedikdə mən e, uzun cümlə nəzərdə tutmuram. Mən sırf o cümlələ nəzərdə tuturam ki, tərkibində bir neçə açar söz daşıyır o sözləri ki aylıq mütəmadi olaraq əhali axtarır. Məsələn, onlayn biznesin qurulması üçün rəqəmsal marketinq strategiyası. Baxın, burada nələr var? Onlayn biznesin qurulması. Biznesin qurulması. Rəqəmsal marketinq strategiyası. Biznesin qurulması üçün marketinq strategiyası. Onlayn biznesin marketing strategiyası. Yürüsüz nə qədər açar sözlər var. Bu cümlələri oturub müəyyən qədər bir vaxt xərcləyib internetdə axtarış edib hər bir videonuz üçün mütləq şəkildə hazırlamalısınız. Keçid alırıq videonun təsvir bölməsinə. Sahədə bir çək yazmışam. Bu videoda siz yeni internet biznesi kurulması üçün zəruri olan effektiv marketinq həlləri və onlayn biznes yaradılması üzrə ilkin addımlar toplusu ilə tanış olacaqsınız. Hətta, hətta burada tanıtıçı yazmışam. Baxın, yenidən qaydırıq açar sözlər məqamına. İnternet biznesinin qurulması, biznesin qurulması, effektiv marketinq həlləri Onlayn biznes yaradılması. Biznesin qurulması üçün marketing və sair və ilə. Sizin videonuzun adı və təsviri bir-birini təkrarlamayan, lakin bir-birinə çox bənzər olan açar sözlərdən ibarət olmalıdır. Bu məcburiyyətdir, bazadır keçid alırıq teqlərə. Çox tez-tez rast gəlirəm ki, insanlar video paylaşanda 20, 25 həddə olur 30 teq yazırlar ora. Baxın, əgər biz video paylaşırıqsa, fərzdədəki yenə də bu onlayn biznes haqqındadır və biz ora yazırıq. Onlayn biznes, biznesin qurulması, daha sonra #baku, daha sonra # odlar yurdu və sair və illə xır. Bu zaman nə baş verir? Bu zaman YouTube sizin videonun nə haqqında olduğunu anlamır. O baxır ki, yazılan bir neçə tag biznes haqqındadır, digər bir neçə tag ölüçə haqqındadır. Gerdə qalan müəyyən isə siz fərz edək turizm haqqındadır. O artıq bilmir bu videonu hansı istiqamətdə, hansı baxış sayıları yüksək olan videoların arasına qoysun ki, sizə həmin o populyar olan videolardan keçidlər əmələ gəlsin. Bunu anlaya bilmədiyi üçün də aydın məsələdir ki, sizin videonuz qalır geridə və ümiyyətlə baxış sayları əldə etmir. 6-7 maksimum 8 də yetəridir. kifayətdir fəttəmənd yerdim ki çoxdur. Adətən 5-6 tag yazılması YouTube-a həm videonun nə haqqında olduğundan tam dəqiq məlumat verir və ümumiyyətlə daha rahat YouTube üçün şərait yaradır ki, sizin videomuzu böyük auditoriyalara göstərsin. Onlayn biznes, onlayn biznesin qurulması, biznes yaradılması internet biznes biznes marketinq strategiyası effektiv biznes marketinq ümid edirəm ki, burada bu qaranlıq heç bir şey qalmadı. Baxın, çəkmiş olduğunuz kontentin, materialın, videonun uğurlu olmasını istəyirsinizsə, bu əsas 3 məqama çox ciddi yanaşın düşünün ki vaxt zərfi də hətta 1 gün, 2 gün, 3 gün belə olsa tələsmədən bunu düzgün şəkildə qurmaq lazımdır. Sadəcə olaraq onu anlamalısınız ki, doğru effektiv şəkildə hazırlanmış video material sizin üçün bir neçə il gəlir gətirə bilər. Başa düşürsüz? bif dafayo bir, bir neçə illər boyunca bu qədər bugünkü videomuzda ümid edirəm bir çoxlarınızda bəzi yenilikləri, bir çoxlarınızda bəzi məqamları qaranlıq qalan sualları aydın edə bildim. Yaxın zamanda digər fərqli bizneslər haqqında sizlərə təqdimatlarım olacaqdır. Özünüzü qoruyun. Bütün suallarınızı şərhlər bölməsində qeyd edə bilərsiniz. Hər birinizə bol uğurlar və xoş bəxtlik arzularıyla sağollaşıram.